su orucumun başlanğıcından demək olar ki, 5 saat keçdi. Düzdür, hələ nəsə də demək üçün çox tezdir. Sadəcə birinci videoda hər 5 saatdan bir video paylaşacağımı dedim. Düzdür, gecə saatlarına düşür. Hal-hazırda saat 11-dir demək olar ki, mən saat 5-də başlamışdım su orucuna və ancaq sudan istifadə edirəm. Heç bir halda heç bir qida məhsulundan istifadə etmirəm. İndi görək nə olur, necə olur. Yəqin ki, düşünürəm ki, biraz çətinlik hardasa da 24 saatdan sonra başlayacaq. Hal-hazırda 6 saatda acam. 6 saatlıq acılıq o qədər də mənim üçün belə qeyri-adi bir şey deyil. Baxaq görək. Növbəti saatlarda inşallah yenidən video paylaşacağım. Nə hiss etdiyimi, indi yüngül acılıq var. Yüngül acılıq hiss edirəm. Həmin acılığı yavaş-yavaş su ilə yola verməyə çalışıram. Yenə də hər hansı bir sıxıntı və yaxud da ki, problem olduğu halda sizlərlə birlikdə bölüşəcəm. Doğrudan da maraqlıdırsa da 3 günün sonunda, 72 saatın sonunda nə olacaq, necə olacaq, üzümdə necə bir dəyişiklik olacaqdır, doğrudan da ödəmlər gedəcəkmi və yaxud da ki, çəkimdə necə bir dəyişim olacaqdır. Qeyd edeyim ki, mən bunu sırf çəki vermək məqsədi ilə eləmirəm. Sadəcə ildə bir dəfə təmizlənmək və orqanizmi yeniləmək məqsədi ilə 3 günlük su orucunu tuturam və bu prosesi də sadəcə sizlərlə bölüşürəm.